Kur'an'ın nəzəri olaraq Resulullah sallallahu aleyhi ve aleyhi getirdi, lazımınca möhkəmlətdi. Davamında nifaq, münafiqlik çöhrəsi ortalığa çıxanda imamlar onu möhkəmlətdilər. Onu tətbiq etmək sonuncu imamın öhdəsindədir. Dünyadan köçmüş imamlar haqqında danışmaq və diri imam haqqında danışmaq. Bizim ustadlardan biri çox gözəl bir söz buyururdu. Buyururdu ki, diri imam bizə xoş gəlmir. Bizə ölü imam xoş gəlir. Gedək, ziyarət edək, Məşhədi olaq, Kərbəlayı olaq. Niyə ölü imam xoş gəlirdi? Əlbəttə, şərti olaraq ölü ifadəsini işlədirik də. İmamlar hamısı şəhiddir, şəhidlər də ölmür. Niyə dünyadan köçmüş imamlar bizə xoş gəlir, diri imam xoş gəlmir? Ona görə ki, dünyadan köçmüş imamlar bizdən konkret birbaşa üz-üzə məsuliyyət tələb etmir. Onu diri imam tələb edir. Ona görə bizə ölü imam xoş gəlir ki, heç nə demir, gedib qəbrini ziyarət edirsən, gəlirsən, adın da ucalır.